hər vaxtınız xeyirli olsun. Akşam saatlarında millət vəkili Fazil Mustafa yaşadığı Sabunçu rayonunun ərazisində marketdən çıxarkən naməlum şəraitdə güllələnib və onun iki güllə yarası aldığı bildirilir və ayağından və kürək nahiyəsindən. Bununla bağlı Daxili İşlər Nazirliyinə məlumat yayıb və hadisəni törədən cinayətkarların tutularaq istintaqə təhvil verilməsi istiqamətində əməliyyat axtarış tədbirləri aparılır. Bir də onu da qeyd edim ki, bu dəqiqələrdə Fazil Mustafa təcili yardım avtomobili ilə xəstəxanaya gətirilir və onun bir qədər sonra xəstəxanada müalicəsini davam etdirəcəyi ilə bağlı məlumat əldə etmişik.